Kəlbəcər sakinləri doğma torpaqlarının azadlığa qovuşmasını toy bayramla, sevinç gözyaşları ilə qeyd edir. Gəncədə məskunlaşan kəlbəcərlilər artıq məcburi köçkün olmadıqlarını, vətən həsrətlərinin bitdiyini bəyan etdilər. Bir bayraq altında bir yumruq kimi birləşən xalqın qələbə sevinci uşaqdan böyüyə hər kəsi coşdurdu. Bugün bizim için en müqəddəs, en şərəfli, en məsuliyyətli bir gündür. Rayonumuz işğal altından azad olunur. Başda Ali Baş komandan olmaqla bütün ordu heyətimizə, Azərbaycan xalqını təbrik edirəm. Prezidentimizə uzun ömür, can sağlığı və sübut etdi ki, Türk dünyasının, Azərbaycan xalqının bir yumruq altında birləşməsi bütün dünyanı göstərdi və biz həmişə qalib olacağıq. Var ol prezident, var ol rəşadətli Azərbaycan ordusu. Mən bir kəlbəcərli kimi, bir qazi nənəsi kimi, mənim də nəvəm bu orduda iştirak elədi. Yaralanaraq qazi olaraq qazadini qazandı. Mən fəxr edirəm. Mən fəxr edirəm ki, Azərbaycanlıyam. Qarabağ Azərbaycandır. Eşq olsun Kəlbəcərə. Eşq olsun bütün dövlətlər bizimdir. Türkiyə də bizimdir. İki dövlət, bir milləti. Yaşasın Azərbaycan xalqı. Əziz kəlbəcərlər, sizi böyük gün münasibəti ilə təbrik edirəm. Eşq olsun Azərbaycan ordusuna. Cənab İlham Əliyev və xanımı Mehriban Əliyevaya minnətdarıq. Allah onlara dəyməsin. Onların sayəsində biz sağ-salamat yaşayırıq. Ordumuza kömək olsun. Şəhidlərimiz Allah rəhmət eləsin. Qələbə şərəfinə avtomobil yürüyüşü edən gənclər üç rəngli Azərbaycan bayraqlarını dalğalandıraraq zəfərimizi, Kəlbəcərin Azərbaycana qovuşmasını təntənə ilə qeyd etdilər. Kəlbəcərlilərin növbəti yürüyüşü isə tezliklə elə doğma yurtlarında, Kəlbəcərdə baş tutacaq.